İstərdik ki, bu prosesi siz də dəyərləndirərsiniz. Rusiyanın bu təhsil sistemindən uzaqlaşdırılması əslində hansı zərurətdən yarandı və hansı fəsadları, təsirləri ola biləcək? Təbii ki, Rusiya-Ukrayna müharibəsi bildiyimiz kimi Rusiyanın bir çox beynəlxalq təşkilatlardan çıxarılması ilə nəticələndi. Və buna qədər biz bir sıra beynəlxalq təşkilatlardan Rusiyanın uzaqlaşdırılması haqqında məlumatlar daxil olmuşdu. Və görünürdü ki, yəni bəlkə də kimsə gözləyirdi ki, elm və təhsil prosesindən, yəni proses sistemindən uzaqlaşdırılmaz Rusiya. Çünki Rusiyanın Avropanın elm və təhsil sisteminə qoşulması Avropanın özü üçün də çox faydalı idi. Ona görə ki, bu təhsil mütəxəssislərindən çox geniş şəkildə istifadə olunurdu. Amma belə olmadı. Belə olmadı və Rusiya Bologna prosesindən tamamilə uzaqlaşdırıldı. Və əsas kimi göstərdi ki, Rusiyanın təhsil müəssisələri Rusiya rektorlar, universitetlər rektorlar ittifaqının Prezident Putinin Ukraynaya hücumunu dəstəkləməsi haqqında bəyanatı ilə əlaqədardır. Təbii ki, Rusiya rektorları, universitet rektorları və bütün elmi ictimaiyyatı əgər siyasi məsələlərlə qoşulursa və Putinin Rusiya Ukraynaya hücumunu, işğalını, oradakı hərbi əməliyyatları dəstəkləyirlərsə, deməli, Rusiya elmi və təhsil də siyasətin içindədir, siyasətdən birbaşa bağlıdır. Və məhz bu səbəbdən Rusiyanın siyasi addımları səbəb oldu ki, Rusiyanı bu təhsil sistemindən çıxarsınlar, yəni Bologna prosesindən çıxarsınlar. Və bu çıxarılması, baxmayaraq ki, uzun müddətdir ki, Rusiyanın Bologna prosesində yeri və Bologna prosesinin Rusiyaya verdiyi müsbət əhəmiyyət haqqında danışılır və təxminən 2 aydır ki, bu müzakirələr aparılırdı. Amma deyilmirdi ki, Rusiya artıq Bologna prosesindən uzaqlaşdırılıb. Məlum olduğu kimi, amma indi məlum olur ki, artıq 11 apreldən Bologna qrupu Rusiya və Belarusun, qeyd etmək lazımdır, Rusiya və Belarusun Bologna prosesindəki bütün strukturlarında nümayəndəliklərinin fəaliyyətini dayandırmaq haqqında qərar qəbul edib. Aprel ayının 11-də verilən bu qərar dünən yaxud da sıra gün bu yaxınlarda elan olunub. Baxmayaraq ki, artıq Rusiyanın Bologna prosesində iştirakı, Bologna prosesinin Rusiya verdiyi faydalar yaxud da ziyanlar haqqında müzakirələr aparılırdı. Və bu müzakirələrin hamısında müzakirələri aparanla rəhbərlik edənlər təbii ki, dövlət rəsmiləridir və Prezident Putin ətrafında olan elm xadimləridir. Və təbii ki, onlar da Bologna prosesinin Rusiya üçün əhəmiyyətini aşağılamağa çalışırlar. Və indi məlum olur ki, onlar bu müzakirələri aparmaqdan əsas məqsədi həm Rusiya elm təhsil sistemini, universitetlərini və Bologna sisteminə təhsil alan tələbləri hazırlayırmışlar Bologna prosesindən çıxarmağa. Amma Rusiyada Bologna prosesini, Bologna təhsil sistemini Rusiya üçün çox böyük əhəmiyyət kəsb etdiyini və Rusiya elm təhsil sisteminin Avropa və Amerika elm təhsil sisteminə inteqrasiyası üçün çox əhəmiyyətli olduğunu qeyd edənlər də var. Və bugün bu qərardan sonra, yəni aprelin 11-də elan olmuş qərardan sonra müzakirələr daha da şiddətlənib. Təbii ki, baxmayaq ki, Rusiyada bu müzakirələr dövlət meyilli müzakirələrdir. Yəni, şəhərlərin hamısı insanları və elm ictimaiyyatını, elm cəmiyyətini inandırmağa çalışırlar ki, Bologna prosesinin Rusiya elmi üçün heç bir əhəmiyyəti yoxdur. Lakin əksini düşünənlər də var və bu əksini düşünənlər də yetərincədir. Və təbii ki, biz baxaq görək, Bologna prosesinə qoşulmaq nədən reəl gəlmişdi? Nəyə görə Rusiya Bologna prosesinə qoşulmuşdu? Və bu prosesin tarixi 1900-bildiyiniz kimi Bologna prosesinin tarixi 1998-ci ildən başlayır və onun əsasında
Sarbonna bəyanaməsi dayanır. Və bu Sarbonna bəyanaməsini də ilk dəfə Fransa, Almanya, İtaliya və Böyük Britaniya imzalamışdır. Və bu bəyannamənin əsas prinsipi nədir? Baxa görə nədən ibarətdir ki, sonradan bütün demək olar ki, bütün Avropa ölkələri, o cümlədən də Azərbaycan da bu prosesin üzvüdür. Nəyə görə qoşulurlar? Bu bəyannamənin əsas prinsipi belədir. Avropa baza təhsil mərhələsi, yəni bakalavr pilləsi 3 ildən az olmayaraq müəyyən olunan təhsil kontinentinə çevrilir. Bu ixtisaslaşma, yəni 3 illik bakalavr ixtisaslaşması üçün Avropa səviyyəsində yetərli hesab edilir. Yəni 3 illik bakalavr ixtisaslaşması baza təhsil kimi Avropa ölkələri üçün, Avropa təhsil sistemi üçün əsas hesab olunur. Lakin bundan sonra isə ikinci bir ixtisaslaşma gəlir, ikinci bir elm gəlir, bu da magistraturadır. Bu bakalavr mərhələsinin əsas xüsusiyyəti nədən ibarətdir? Əgər bu bunun haqqında mən qısa məlumat verim, bunun əsas xüsusiyyəti ondan ibarətdir ki, burada illər deyil, əldə olan kredit vahidləri əsas götürülür. Və təbii ki, bundan sonra magistratura təhsil pilləsi gəlir və magistratura təhsil pilləsi də bir və yaxud da ki, iki il götürür. Qeyd etdiyim kimi, burada əsas kreditlər, kredit vahidləri əsas götürülür. İllər deyil. Məsələn, bakalar pilləsi 180-249 kredit vahidinə, magistr pilləsi isə 300-320 kredit vahidinə bərabər götürülür. Və bu kreditlərə görə də bu digər tələbə yaxud da ki, şəxs pilləni başa vurmuş hesabı olunur yaxud da ki, yox. Və təbii ki, biz bunun siyasi istiqamətinə toxunmaq istərdim. Yəni ki, pilləni, yəni Bologna prosesi haqqında tam məlumat vermək yox, daha onun Rusiyanın bu prosesdən çıxarılmasının Rusiya üçün nə kimi rol oynayacağı haqqında danışmaq olardı, mən düşünürəm ki. Təbii ki, qeyd etdiyim kimi Qısa şəkildə bir dəqiqə zamanımız var. Siyasi istiqaməti bir dəqiqə ərzində çox xahiş eləyəcəyi yekunlaşdıraq. Təbii ki, Rusiya kütləvi informasiya vasitələrində qeyd etdiyim ki, bunun mənfi xüsusiyyətləri haqqında danışırdılar. Amma təbii ki, belə deyil. Bu Bologna prosesi çox əhəmiyyətlidir Rusiya üçün. Ona görə ki, Avropa təhsil sisteminə qoşulmaq üçün. Və bildiyiniz kimi, bu proses, yəni Bologna prosesi məhz Avropada təhsil səviyyəsini həm eyniləşdirmək üçün, bir-birilə eyniləşdirmək üçün, həm də ki, inteqrasiyanı və təhsil müəssisələri arasında münasibətləri genişləndirmək üçün zəruridir. Və bugün elmi Bologna prosesindən çıxarılmaqla bütün bu əlaqələr kəsilir. Yəni, Rusiya necə Sovet İttifaqı dövründə olduğu kimi öz təhsil sisteminə malikdir və digər ölkələrlə elm sahəsində əməkdaşlığı yox idi. Bugün də məhz o vəziyyətə çevrilir. Rusiya yenə də qapanır. Və mən belə bir müqayisə etmək istəyirdim. Rusiya iqtisadiyyatına sanksiyalar vasitəsilə vurulan ziyan, zərər və ya müharibə qutardığından sonra belə 10 illər lazım olacaq ki, özünü düzəlsin və sanksiyaların vurduğu ziyanı aradan qaldırsın. Və Rusiyanın elm sahəsində, elm universitetlərində vurulan, Bologna prosesindən çıxarılmaqla vurulan problemlər də məhz 10 illər bundan sonra aradan qaldırılmağa çalışacaq və 10 illər lazım olacaq ki, bu məsələ əvvəlki vəziyyətə qayıtsın. Və mən düşünürəm ki, Rusiyanın elm sahəsində çox ciddi zərbədir və bu zərbəni Rusiya heç gözləmədən aldı. Digər məsələ isə Rusiyanın Avropa ölkələrlə deyil, MDB məkanında olan universitetlərlə münasibətlərinin, elmi məkanlarla münasibətlərinin qurulması məsələdir. Bildiyiniz kimi, MDB məkanında da ölkələrin çoxu, o cümlədən Azərbaycan daxil olmaq, Azərbaycan, Gürcüstan, Ermənistan, Belarus, Ukrayna, sonra Qazaxıstan, bütün bu ölkələr də Bologna prosesi ilə bağlıdır. Və Rusiya elmi ictimaiyyəti, elmi cəmiyyəti, elmi mərkəzlər bu ölkələrlə münasibətləri hansı formada quracaq? Və hələ məlum deyil. Sağ olun, minnətdarım sizə. Yəni, Rusiya elmin çox ağır günlər gözləyir.